Azərbaycan-İspaniya qardaşlıq cəmiyyətinin sədri və Baku Helin Deportiva futbol komandasının prezidenti, əslən azərbaycanlı Gülnarə Xanbabayeva keçirdiyi mətbuat konfransında komandası ilə bağlı sualları cavablandırıb. Əvvəlcə onu bilirək ki, Gülnarə Xanbabayeva Lənkəranda anadan olub. 20 yaşından Rusiyada yaşamağa başlayıb, son 7 ildir ki, İspaniyaya köçüb. Heç vaxt futbola marağı olmayan xanım komandanı təsadüf nəticəsində yaratdığını bildirir. Cavan uşaqlar, mənə ruslar çox xahiş elədilər ki, biz çox sizdən xahiş edirik ki, elə bu futbol komandası, qoy biz futbol oynamaq istəyirik. Onların xahişini nəzərə alaraq, dedim bəlkə bir gün deyərlər, iki gün deyərlər, daha deməzlər. Gördüm ki, yox, bunlar elə haçan məni görürlər, elə deyirlər ki, elə də bu futbol haçan olacaq. Gördüm ki, həqiqətən də bunların həqiqi fikridir, istəyirlər. İspaniyada futbol aləmini çirkin aləm adlandırsalar da, Baku Helin Deportiva komandasının prezidenti deyir ki, insan öz insani keyfiyyətlərini qoruyub saxlasa, heç vaxt bu çirkinliyə bulaşmaz. Komandanın baş məşqçisinin işindən də razıdır, deyir Baku Helin Deportiva İspaniyada 20 komanda arasında 5-ci yerdədir. Komanda ən az qol vurulan komandadır. İndiyə kimi komandaya 21 qol vurulub. Gülnarə Xanbabayeva Baku Helin Deportiva komandasını yaxın vaxtlarda İspaniyanın 2-ci liqasına, Segundaya çıxarmağı planlaşdırır. Hər dəfə oyunçular stadiona çıxmazdan qabaq, onların hamı bir-birlərini belə qucaqlayıb, belə quruqa alıb, qışqırırlar Baku, o səs bütün stadionun içində hər yerdə onların o səsi çıxır. Yəni demək istəyirəm ki, onların bir fikri var, udmaq, Bakı komandası utsun. Qeyd edək ki, azərbaycanlı biznesmen hər il komandasına 30 min evro pul xərcləyir. Sevinç İskəndərova, Talih Mahmudov, Ümbət Məmmədov, Azərtac.